Salamlar, hər birinizi salamlayıram, əziz şagirdlərim. Deməli, yəqin ki, artıq iddiai funksiya və inteqralla bağlı dərs izahına baxmışsınız. İndi isə başlayırıq nümunə sualların izahlarına. Bütün sualların izahlarına baxa-baxa yazın, ondan sonra ardıca başlayın sizə tapşırdığım testləri, tapşıracağım testləri işləməyə. Ən sadəsindən ən qəlizinə qədər başlayıram yazmağa. X üstü 5 inteqral, deməli, bunun inteqralını bizdən soruşur. X üstü 5 dx. Bilirik ki, üstü dərəcəli natural su qüvvəti inteqralını tapdıqda biz bunun dərəcəsini bir vahid artırırıq. Yəni, olur x üstü 6 və bölürük 6-ya. Üstə gəlinsin, S-də həmişə yazılır ki, mən bəzən yazmaya bilərəm. O məsələdə ehtiyatlı olun. İnteqralını tapaq. İnteqral 3x kvadratı dx. Mən bu 3 istəsəm kənarda saxlaya bilərəm. X kvadratın inteqralına baxıram. Olur 1 dərəcə artıq. X üstü 3 bölünsün, üstünə bölür. 3-lər ixtisar gedir, bərabər olur. X üstü 3-ə. Sonra baxıram. İnteqral 9, x üstü 5, dx bərabərdir. 9-u kənarda saxlayıram, x üstü 5-ə baxıram. Dərəcəsini artıram, x üstü 6 və bölürəm 6-ya. Eləyir, ixtisar gedir, bərabər olur 2-də 3, x üstü 6, üstə gəlinsin S. Sonra tapıram integral 2, x üstü 15, dx bərabərdir. 2 qalır kənarda, x üstü 15-in dərəcəsini bir vahidə artıram, olur x üstü 16 və bölürəm həmin 16-ya. İxtisar gedir, olur 8, bərabər olur x üstü 16. Yaza bilmədim. X üstü 16 bölünsün 8, üstə gələsi. Sonra x üstü 7-nin inteqralını tapıram. İnteqral x üstü 7 dx bərabərdir. X üstü 7-nin dərəcəsini artıram, olur x üstü 8 və bölürəm 8-ə. Üstə gəlsin, S-də öz yerində. Sonra baxıram, biz bilirik ki, inteqralın xassələrindən biri cəbri cəmin, yəni toplamanın və çıxılmanın bir neçə funksiyanı. Ayrı-ayrı inteqrallaya bilərdik. Sadə bir nümunəyə baxım. Buna baxıram. Deməli, integral 12x kubu üstə gəlinsin, 5x kvadratı çıxılsın, 3x, burada da dx. Bərabərdə qoyuram. 12-ni saxlayıram. X kubunun inteqralına baxıram. Ayrılıqda buna baxacağım. Olur, x üstü 4 bölünsün 4. Üstə gəlinsin. Burada da 5-i saxlayıram. X kvadratının inteqralına baxıram. Olur, 1 və böyük dərəcə x üstü 3 bölünsün 3. Burada da çıxılsın. 3-ü saxlayıram. X-ın inteqralına baxıram. Olur, 1 dərəcə böyük x kvadratı bölünsün 2. Bərabər olur. Bundan böyük ixtisar gedir. Edir 3, x üstü 4 üstə gəlinsin. Burada qalır 3-də 5x kubu çıxılsın. Burada da qalır 2-də 3x kvadrat. Növbət dəfə çalışacağım, daha səliqəli yazım. Başqa bir nümunəyə məncə ehtiyac yoxdur, yetərlidir. Yəni, siz inteqralın daxilindəki funksiyaları ayrı-ayrılıqda inteqrallaya bilərsiniz. Dərsdə inteqral cədvəlini demişdim. Yəni, nəyin inteqralı nəyə bərabərdir? Konkret baxmaq istəyirəm suallara sizlə. Bir dəqiqə, buradan uyğun suallardan seçim. Baxınıq buna. Deməli, əgər bir funksiyanın siz inteqralını tapırsınızsa və funksiya mürəkkəb funksiyadırsa, mütləq məxrəcdə törəməsinə bölməlisiniz həmin funksiyanı. Baxın, indi nümunə yazıram. Tapıram nəyi? İnteqral sinus 8x dx. Bərabərdir. Sinusun inteqralı nəyə bərabər idi? Mənfi kosinus 8x. Amma mən bu kosinus 8x-ı törətməyə çalışsam, mütləq içərisindəkini də törəməsini tapmalıyam, düzdür. Yəni, bunu da törəməsi eləyəcək 8, qabaqda dayanacaq 8, amma burada 8 yoxdur. Ona görə mən nə etməliyəm?
Da geri qaytarmaq var idi, amma tapa bilmirəm. Hə, ona görə mən nə edirəm və bunun ardıcı 8x-ın törəməsinə bölürəm. Yəni, yazıram aşağıda 8, mütləq və mütləq. Mürəkkəb funksiyadırsa, daxildəki ifadənin törəməsinə bölməlisiniz. Biz törəmədə nə edirdik? Mürəkkəb funksiyadırsa, bax, sinus x-ı törədənə nümba yazıram. Demək, bunu törətməyə çalışıram. Törədirəm. Yazıram, bərabərdir. Yazıram, bərabərdir. Mənfi. Qoşnusun törəməsi olurdu. Mənfi sinus x. Sinus 8x. Aşağıda da 8 qalsın bu ədəddə. Bu misalın ədədidir. Bax, daha detallı izah edeyim. Bircə dəqiqə. Bircə dəqiqə. Bunun törəməsini bir də sizinlə tapıram. Mənfini saxlayıram. Ədədimi saxlayıram. 8. Mənfi, yəni 8-də 1 olur. Qoşnus 8x-ın funksiyamın törəməsini tapıram. Bu funksiyanın tapıram törəməsini. Qoşnusun törəməsi nəyə bərabərdir? Mənfi sinus 8x. Və ardıcə nə edəməliydim? Bunun içərisində törəməsini tapmalıydım, yazmalıydım 8. 8-lər ixtisar gedir, mənfilər gedir. Qalır nə? Sinus 8x. Deməli, sinus 8x-ın inteqralı həqiqətən, bizim tapdığımız bax buna bərabərdir. Ona görə mütləq, mürəkkəb funksiyadırsa, siz bunun inteqralını tapırsınızsa, normal qaydanı tapın, amma törəməsinə bölün. Baxıram indi, ardıca. Başqasına, başqa birisinə baxıram. Nümunələrə baxdıqca, özünüz də işlədirsə, daha yaxşı başa düşəsiniz. Deməli, nə edirəm? İnteqral, bizə yazıb, kosinus 7x plus pi bölə 3 dx. Dx. Mən kosinusun, kosinus nəyin inteqralıdır? Sinusun, sinus 7x plus pi bölə 3 və məxrəsdə nə yazmalıyam? Bu mürəkkəb funksiyanın içərinin törəməsini, pi bölə 3-ün törəməsi verir 0, bölməliyəm 7. Üstə gələsə, deməli, bu ifadənin inteqralı nəyə bərabər oldu? Buna. Baxıram başqa bir nümunəyə. Bu dəfə baxıram, inteqral, sinus, 3x plus pi bölə 6, ardıcə də dx. Dx. Bunun sinus nəyin törəməsidir? Mənfi kosinus 3x plus pi bölə 6 və nəyə bölməliyəm? İçərinin törəməsinə, yəni 3-ə. Üstə qələsək də öz yerində. Sonra belə bir sual var. İnteqral kosinus 2x. Kosinus 2x, dx. Kosinus nəyin törəməsidir? Sinus 2x-ın, yəni bunun inteqralı nədir? Sinus 2x-ın. Bölməliyəm nəyə? 2x-ın törəməsinə, yəni 2-yə. Üstə gələsəklər öz yerində, onları da yazmıram. Sonra, baxıram belə bir suala. Mən sizə həmişə deyirdim, ki, əgər mütləq dərəcəni azaltmalısınız, çünki orada kök itə bilər və s. trigonometrik funksiyalarda deyirdim. İndi bizə lazım olacaq burada mütləq və mütləq dərəcəni azaltmaq. Siz əgər inteqral daxilində verilmiş funksiyanın, bax, belə bir şey verilib, inteqral kosinus kvadratı 7x dx. Əgər bu verilmiş kvadrat dərəcəni azaltmasız, yəni bunun dərəcəsini daha aşağı bir şeylə əvəz etməsəz, hesabladığınız inteqralın cavabı səhv alınacaq. Mən baxıram, kosinus kvadrat alfanın açılışı nə idi? 1 plus kosinus 2 alfa. Yəni, kosinus 14x bölünsün 2, düz budur. İndi bunun inteqralını tapmaq istəyirəm. Dərəcəsi yüksək olan bir şeyi. Mürəkkəb funksiyadırsa, inteqralını tapa bilmirəm. Onun görə dərəcəsini azaltmalıyam, müəyyən qaydalarla və ya yollarla. Dx da öz yerində. İndi baxıram. Bunu ayrı-ayrı baxıram. Necə ayrı-ayrı baxıram? Yəni, mürəkkəb funksiya olaraq, məxrəci sürəti ayrı olaraq yox. Yazıram, belə yazıram. Bu aşağıda daha yaxşı idi. Az yer tutur. Eləyə bilmədim, nəsə. Hə, elədim. Əla. Nəyə baxıram?
Baxıram, deməli, bunun inteqralını tapmaq istəyirəm. Bunun inteqralını tapmaq üçün mütləq mən buna ayrı-ayrı funksiya olaraq baxmalıyam, yəni cəbri cəm olaraq yazmalıyam inteqral. Burada var 2-də 1, bax bunu belə ayırıram, 2-də 1 və kosinus 14x bölə 2. 2-də 1 dx üstə gəlinsin, yenə inteqral, kosinus 14x bölünsün 2, burada da dx. Dx. Sonra ardıcə yazmalıyam. Ardıcə yazmalıyam. 2-də 1, bir ədədin, k ədədinin inteqralı nə idi? Yanında x ilə. Üstə gələk. Kosinus 14x. Bunu da 2-də 1 dursun qabaqda. 2-də 1 qarışdırmayım deyə saxlayıram. Bu kosinusu nə yazırdıq? Yazırdıq sinus 14x. Neyinirdik? Bölürdük məxrəsdə törəməsinə. Yəni 14-də. Bu da olacaq belə. 2-də 1x üstə gəlinsin. Sinus 14x bölüsün 28. Başqa bir nümunə yazıram ki, daha aydın başa düşəsiz. Bax, yazıram belə bir şey. İnteqral sinus x kosinus 3x dx. Mən bunu ayrı-ayrılıqda əsla yaza bilmərəm. Çünki inteqralın xassəsində sadəcə cəbri cəmi ayıra bilirdi. Ona görə mən buna hasil olaraq baxıram. Sinus x, kosinus 3x-ı bir-birinə vurduqda nə alınırdı? İnteqral qalır öz yerində. Alınırdı belə, 2-də 1. Bir dəfə yazırdıq sinus argumentlərin cəmi x ilə 3x-ın cəmi, yəni 4x, sinus 4x üstə gələk. Bir dəfə də yazırdıq onların fərqi, yəni sinus x çıxaq 3x. X-dən 3x çıxan nə qalırdı? Mənfi 2x. Mənfi 2x, burada da dx. Mən sadəcə hasili cəm şəklində yazdım. Hasilin cəmə çevirməsi düsturları. Sonra ardıcə, 2-də 1-i çıxardıram çölə. 2-də 1-i çıxardıram çölə. Bir dəfə sinus 4x-in inteqralını tapacam. Bax, burada. Bir dəfə də sinus mənfi 2x-in inteqralını tapacam. Sinus 4x-in inteqralını tapanda, yəni təzə ayrı-ayrı yazmağa ehtiyac durmuyorum da. Sinus 4x-in inteqralını tapanda nə edirdik? Yazırdıq, geri qaytara bilmirəm. Yazırdıq, mənfi kosinus 4x bölünsün 4. Bunun qabağında bu da mənfi var da, çıxma eləyəcək düzdür. Çıxması ilə elə olacaq belə üstə gəlinsin. O mənfisini o tərəfi verirəm. Bu da olacaq kosinus 2x bölünsün 2. Bu 2-də 1-də hər ikisinə aiddir də düzdür. Yenə vururam, olur mənfi kosinus 4x bölünsün 8, üstə gəlinsin kosinus 2x bölünsün 4. Bu qabağındakı mənfini mən nə edim? Axı sinusun inteqralın qabağında mənfi olurdu. O mənfi ilə də o mənfi bir dəfəli işarəni müsbət edir. Alınır belə. Yenə bizə nə lazımdır? Trigonometriya düsturları. Mütləq təkrar edin, elə imtihana yaxında sizin üçün böyük köməyi olar. Sonra baxıram. Buna baxıram. Çox sadədir, qaydadır. Amma yenə də baxaq. İnteqral dx bölək. Dx-in harada olmağının bu arada fərqi yoxdur. Yəni bu 1 idi bura. Əgər dx burada olub, vurulub da bura eyni şeydir. Dx bölək. Sinus kvadratı 10x. Deyəsiz ki, bunun da dərəcəsini azaldıq. Yox, bu konkret qaydada izah elədiyim düsturu idi. Əgər 1 bölə sinus kvadratı 10x yazılırdısa, bu mənfi kotangens 10x-a bərabər idi. Amma bunun daxilində bir dənə mürəkkəb funksiya olduğu üçün törəməsinə bölməliyik. Yaxşı. Sonra baxıram buna. İnteqral dx bölünsün, kosinus kvadratı 5x bərabərdir. Bunun da dərəcəsini azaltmağa ehtiyac yoxdur. Yenə 1 bölə kosinus kvadratı 5x tangens 5x-ın yəni törəməsidir ya da inteqralı cavab olaraq bu alınır. Mütləq yenə törəməsinə bölmək lazımdır, 5-ə bölmək lazımdır. İndi baxıram, bu da maraqlı sualdır. Deməli, inteqral 3 bölə, kosinus kvadratı 3x, 3x, dx. Buradakı üçün bura adiyyatı yoxdur. Buradakı üçün. Yəni, nə mənədir? İnteqralına ehtiyac yoxdur. Da. Mən ona görə 3-ü çıxardıram, çölda gözləsin. 1 bölə, kosinus kvadratı 3x-ın inteqralı tangens kvadratı 3x-dır. Və təbii ki, törəməsinə də bölməliyəm. Burada 3-lər ixtisarət gedir, sadəcə alınır tangens kvadratı 3x inteqral olaraq.
Sonra baxıram buna. İnteqral 8 bölünsün sinus kvadratı 15x dx bərabərdir. Bərabərdir. 8 durur öz yerində, sırasını gözləyir. Yəni, sırası olmayacaq. Yəni, əmsalda da bu sərbəst sərbəst çölə çıxarda bilərik biz onu. Gözləyir. 1 bölə sinus kvadratı 15x-ı tapıram. Olur mənfi kotangens 15x və təbii ki, içərində 15-ə bölməliyəm. Alınır nəticədə mənfi 15-də 8 ctg 15x. Baxıram. Belə bir suala. Yaman uzun sualdır, amma neynəyə baxaq. Yazıram. İnteqral 2 bölünsün. Kosinus kvadratı 4x üstə gəlinsin. Yenə 3 bölünsün. Sinus kvadratı 15x. Bunlar da buna aiddir. Bu dx də var yanında. Bunun inteqralını soruşur bizdən. Mən buna hissəsi baxacağım. Birinci buna. Sonra da buna. Yazıram 2. 1 bölə kosinus kvadratının inteqralı tangensiydi. Düzdür. Yazırdıq tangens 4x bölünsün 4. 1 bölə sinus kvadratının inteqralı isə mənfiydi. Mənfi. 3 gözlür burada. Burada da 1 bölə sinus kvadratı 15x-in inteqralı ctg 15x idi. Bölünsün 15. Qabağında mənfisi var idi. Onu da yazdım burada ortada. 3 ilə 15 ixtisar gedir, qalır 5. 2 ilə 4 ixtisar gedir, qalır 2. Olur, tangens 4x bölünsün 2 çıxılsın. ctg 15x bölünsün 5 şəklində yazılır. İndi baxırıq dəyişənin əvəz edilməsi üsulu ilə inteqralın tapılması. Bax, yazıram. Nümunə yazıram bir dənə, maraqlı bir nümunə. Deməli, bircə dəqiqəm. Buradan bir dənə götürəm nəyim? Bunu. Deməli, belə bir sual verib. İnteqral y üstü 2x kvadratı üstə gəlinsin 5 vurulsun x. Bunun dx-ını bizdən soruşur. Bunun dx-ını bizdən soruşur. Mən sadələşsin deyəm. Sadələşsin deyəm. Nəyi əvəz edəcəyimi birinci tapıram. Yəni, 2x kvadratı üstə gəlinsin 5-i əvəz edirəm bir dənə t-nə. Sonra hər tərəfi diferensiyallayıram. Hər tərəfi diferensiyallamaq deyəndə nəyi nəzərdə tuturam? Bax, buradan da D yazıram. Diferensiyallayıram. Buradan da D yazıram. Alınır nə? Diferensiyallama törəmək deməkdir. 2x kvadratın törəməsi nə olur? 2 düşür qabaq olur 4x. 5-in törəməsi nə olur? 0. 4x bərabərdir. DT olur, düzdür. 4x bərabərdir. DT. Məndə də bunu əvəz eləmək lazımdır axı, x, dx. Normalda keçən dərs izah elədiyimdə bunun törəməsi içinə salmaq nədir, proses uzanırdı. Ona görə, burada dx də yazmalıydım bu arada, çünki dx-ə görə törəmədir. Axı, buranı diferensiyallamışıq. 4-ü keçirdirəm bu tərəfə, alınır belə. X, dx bərabərdir, dt bölünsün 4. Deməli, mən burada rahatlıqla necə əvəz etmə apara bilərəm, bircə dəqiqə. Necə əvəz etmə apara bilərəm? Yazaram bərabərdir. Bərabərdir. İnteqral. 2x kvadratı plus 5 əvəz eləmişdi t ilə. Olacaq y üstü t. X, dx da nə ilə əvəz edirik? dt bölək 4-dən. Yazıram dt bölək 4. Bərabərdir. 4-də 1-i keçirdirəm qabağa. Olur nə? Y üstü t və belə olur. İnteqral y üstü t dt. Y üstü t-nin inteqralı nəyə bərabərdir? Y üstü t-nin inteqralı bərabərdir nəyə? Eləcə y üstü t-yə düzdür. 4-də 1 y üstü t. T nə idi bayaq? Lap əvvəldə əvəz eləmişdik. Bax, lap əvvəldə burada əvəz eləmişdik. T nə idi? 2x kvadratı plus 5 idi. Təzdən t-ni qaytarıb qoyuram yerinə. Bərabər olur. 4-də 1 y üstü 2x kvadratı plus 5. Uzun durumu razıyam uzundur, amma ola biləcək ən rahat ehtimal üsul budur deyə bilərəm. Yenə baxıram. Bax, qəşəng bir sualım var. Video uzun olacaq, amma siz səbirlə çalışın ki, bütün suallara baxas. Yazasız baxas. Belə bir sualım var. İnteqral 2, y üstü sinus x, burada da
kosinus x dx. Sinus x-i əvəz eləyəcəm bir dənə t ilə. Mürəkkəb funksiya olduğu üçün y-nin üstünü götürəm də. Sonra hər tərəfi diferensiallayıram. Yəni burada yazıram d, burada yazıram d. Olur sinus x-in törəməsi nəyə bərabərdir? Kosinus x dx. Bu dx nə deməkdir? Yəni, buradakı kosinus x, x-a görə diferensiallanıb, alınıb. Bu deməkdir. Bərabərdir. Burada da dt. Bax, kosinus x dx birbaşa nəyə bərabər oldu dt-yə? İfsio əvəz edirəm. Bərabər qoyuram. Buradan bərabər qoyuram. Bərabərdir. Deməli, integral 2. Y üstü. Sinus x nəyini əvəz elədim? T ilə. Kosinus x dx nəyə bərabər oldu? Dt-yə bərabərdir. 2 qalır yerində. Y üstü t-nin integralı elə y üstü t deməkdir. Düzdür. Elə y üstü t deməkdir. Qutardıq. Bir-iki qaytarım yerinə qoyuram təzdən. 2, y üstü t nə idi? Sinus x idi. Bərabər olur sinus x-ə. Deməli, o ifadənin integralı bərabər oldu. 2, y üstü sinus x-ə. Daha böyük ifadəyə baxıram. Daha böyük ifadəyə baxıram. Yazıram. Biraz fərqisinə baxıram. Deməli, integral burada var. X kvadratı üstə gələk 2x dx. Burada da x kubu üstə gələk 3x kvadrat üstə gələk 5. Məxrəci əvəz etmək tövsiyə olunur. Ona görə məxrəci əvəz edirəm. Yazıram, x kubu üstə gəlinsin, 3x kvadratı üstə gəlinsin, 5 bərabərdir bir dənə t. Sonra bunu diferensiallayıram. Burada da d, burada da d. Olur belə, x kubunun törəməsi olur 3x kvadratı. Burada 2 düşür qabağa. Bura törəməsi olur 6x, 5-in törəməsi də olur 0. Qabağında dx bərabərdir dt. Sonra baxıram ki, bu ifadə, bax, bu altından göy xətt çəkdiyim ifadə, üstündən göy xətt çəkdiyim ifadə, bax, buna bərabərdir, oxşuyur buna. Mən neyinirəm? Burada 3 var axı, aşağıda, bax, burada 3 var. Bu 3-ü vuruq çıxardı, batıram o tərəfə. Qalır x kvadratı üstə gəlinsin 2x dx bərabər olur dt bölək 3. 3-ü vuruq çıxardı, bölürəm o tərəfə. Deməli, mən buranı, bax, buranı dt bölə 3-ünə nəvəz eləyə bilərəm. Onda nə olar məndə? Məndə nə olar? Bərabərdir. Bərabərdir. İnteqral. Bunu onunla nəvəz eləsəm, burada qalacaq 1. Düzdür. X kvadrat üstə gələk 3, x kvadrat üstə gələk 5, burada göy ilə görürsə. Əvəz eləmişəm t ilə. Sürətlə dx-in yerinə də yazıram dt bölə 3. Təbii ki, bu 1 bölə 3-dür. 3-də 1 çıxır durur qabaqda. 1 bölək t, 1 bölək t. Nəyə bərabər idi inteqralı? Elm modulda t yazırdıq özdə. Düzdür. Bərabərdir. Qaytarı bu şey yerinə qoya bilərəm. Yəni, bərabərdir. 3-də 1 dayanır öz yerində. Elm. T-ni nəyinə nədə əvəz elədim? Bax, burada qoyuram yerinə. Qaytarı qoyuram yerinə. X kubu, 3x kvadratı üstə gələk. 5. X yox, tardı. Bu da modulda. Başqa bir nümunəyə baxıram. Deməli, bunun inteqralı nəyə bərabərdir? Buna bərabərdir. Tapmağa çalışıram bunu. İnteqral ln x bölünsün 3 x dx. Bunu da səhvən mı yazmış ola bilərim. Burada ln x-i bir dəqiqə başqa rənginə yazım ki, qarışdırmaq. Deməli, burada elin x-i əvəz edirəm bir dənə t ilə. Sonra bunları neyinirəm? Diferensiallayıram. Buranı da diferensiallayıram. Buranı da diferensiallayıram. Elin x-in törəməsi olur 1 bölə x. Dx də öz yerində. Bərabər olur nəyə? Dt-yə. Deməli, mən buranı, bura 1-dir də elə bir ki. 1 bölə x dx-i əvəz edə bilərəm nə ilə? Dt ilə. Bərabərdir. Qaydıram öz rəngimi. Başlayıram əvəz etməmi qoymaq. İnteqral. 3 durur öz yerində. Elin x-in nə ilə əvəz elədi? T ilə yazıram t. Və 1 bölə x dx-in yerinə də yazıram burada dt. Bərabərdir. Sonra bunu ardıcam. Bərabərdir. 3-də 1 dayanır öz yerində.
T-nin inteqralı nədir? T-dən böyük dərəcə, yəni T kvadratı bölünsün 2. Düzdür. Bərabər olur ümumi nə? T kvadratı bölək 6. Amma mən T-ni qaytarıb yerinə qoymalıyam. T nə idi? Ln idi. Onda yerinə qoyanda olacaq ln kvadratı x bölünsün 6. Baxıram başqa bir misal. Bunu tapıram. Deməli, integral x bölünsün 1 plus x kvadratı. Dx də bunun yanında. Dx kəsrin qabağın burada da ola bilər, orada da ola bilər. Hər istəsən, ora qoyarsan. Bunun integralını tapmaq istəyirəm. Bərabər qoyuram. Deməli, mən 1 plus x kvadratını... Çünki buradakı x-ı, buradakı x-ı t-nə əvəz eləsəm, eyni şeydə x yazdım, t yazdım, bir əhəmiyyətim dəyişmir. Ona görə çalışıram ki, bunların içinin daha mürəkkəbini əvəz eləyim. Bərabər eləyirəm bir dənə t-nə. Sonra bunu diferensiyallayıram. Bunu da diferensiyallayıram, bunu da diferensiyallayıram. Birin törəməsi olur 0, amma x kvadratının törəməsi olur 2x. Yanında da dx bərabərdir dt. İkini keçirdi bu tərəfə bölsəm, onda x dx bərabər olur dt bölə 2. Deməli, mən burada x, dx-in yerinə yaza bilərəm. Buradakı dt bölə 2-ni. Əvəz etməklə elə aldım da düzdür. Başlayıram əvəz eləməyə. Bərabərdir, bu bərabərdir, bu da bərabərdir. 1 bölə, burada olur integral. Bura qalır 1. X, dx-in yerinə yazıram dt bölə 2. 1 plus x kvadratına nəyini əvəz eləmişdim? T ilə yazıram t. Bərabərdir. Ardicə. Təbii ki, bu 2-də 1-dir. Bu 2-də 1-dir. Dayanacaq qabaqda 2-də 1. 1 bölə t-nin inteqralı ln t-dir. If yox, qutardı. 2-də 1. T-nin qaytarıb yerinə qoyuram. Buradakını 1 plus x kvadrat. Ln 1 plus x kvadrat. Yazıram bu dəfə ikinci ilə inteqrallamayını, ikinci qayda ilə. Hissə-hissə inteqrallamayın. Nümunə yazıram. Deməli, inteqral belə bir nümunə yazıb bizə. X, ln x, dx. Sizə hansı rahatdır təbii ki? Əvvəlki əvəz etməklə ya da digərləri ilə tapa bilərsiniz. Heç bir problemi yoxdur. Bərabərdir. Bərabərim qoyum, dayansın hələ ki. Ardıca nə yazıram? Düsturə əsasən yazacağım, çalışam ki, sizə də daha səliqəli qəşəng izah edim. Birinci hissədə siz lnx-i əvəz edirsiniz onunla. Onunla əvəz edəndə, yəni yazırsınız u bərabərdir lnx. Sonra hər tərəfi diferensiyallayırsınız. Buranı da diferensiyallayırsınız, buranı da. Buranı diferensiyallayanda alınır du. Bərabərdir. Lnx-ı diferensiyallanda isə alınır 1 bölə x, özdə dx də yazılır yanında. Mütləq dx yazılır. Və buradakı x ilə dx qaldı axı, x dx-ı da dv ilə əvəz edirsiniz. X dx-ı da dv ilə əvəz edirsiniz. Sonra ardıcə yazırsınız. İndi bir neçə misal yazırsa daha yaxşı başa düşərsiniz. Sonra yazırsınız. Onda v nəyə bərabər olur? Elə bir ki, x-ı dx-ə görə diferensiyallayıblar, alıblar dv. Siz elə bir ki, bunun tərsini, inteqralını tapırsınız. X nəyin törəməsidir? X kvadratı bölünsün 2-nin törəməsidir. Onda v bərabər olur x kvadratı bölünsün 2-yə. Yəni, buradan bura kestikdə düzdür. Sonra ardıcə yazırıq. Buradan bir, yuxarıda yazdıqlarımla, aşağıda yazdıqlarımla nəzərə alsaq, bərabər qoysaq. Onda yazarıq ki, nə yazdırdı? Bir dəfə UV yazdırdı, yəni lnx, U budur. V nəyə bərabərdir? X kvadratı bölünsün 2-yə, UV çıxılsın. Çıxılsın, integral. Bununla bunun yerini dəyişirdi. Yazırdıq x kvadratı bölünsün 2, x kvadratı bölünsün 2. Burada da vurulsun 1 bölə x.
deyik. Belə qarışıqdır mı? Qarışıqdır bilirəm. Elə bil ki, bax, düstur belə idi. Bax, düstur yazdım, düsturun üstündə daha yaxşı başa düşün. Bax, düstur belə idi. İnteqral yazılmışdı. U, D, V bərabərdir. Sən deyir yazmalısın U, V. U, V çıxılsın. İnteqral V, D, U. Bu da belədir. Bunu əvəz elədik U-la. Bax, gör hissən görürsünüz. Bunu əvəz elədik U-la. Yuxarıda da U-la əvəz eləmişik. X, D, X-ı da əvəz elədik DV ilə. Biz də belədik. U-nu elin X-la əvəz elədik. Və X, D, X-ı da əvəz elədik DV ilə. Bu tərəf də amma mənə DU lazımdır. Ona görə bunun diferensialladım. Və burada da mənə V lazımdır. Ona görə bunun inteqralını tapdım. Yerinə qoydum sadəcə. U-nun yerinə qoydum ln x. V-nin yerinə qoydum x kvadratı bölək 2 çıxılsın. İnteqral öz yerində. Bu dəfə də V ilə DU. V-nin yerinə qoydum x kvadratı bölək 2. DU-nun da yerinə qoydum bu. DU nəyə bərabərdir? Bax, qırmızı ilə işarə edirəm. Bax, buradakı DU nəyə bərabərdir? Buradakına. Bunu da yerinə yazdım. 1 bölək x dx. Ardıca nə eləməliyəm? Bərabər qoymalıyam, yazmalıyam. Elin x öz yerində vurulsun. X kvadratı bölünsün. 2 çıxılsın. Bununla bu ixtisar gedir. 2-də 1 dayanacaq qabaqda. X-in inteqralı nədir? X kvadratı bölünsün 2. Bərabər olacaq. Elin x, x kvadratı bölünsün 2. Çıxılsın. Bu tərəfində hasili x kvadratı bölünsün 4. Bu nümunəyə uyğun beyninizdə müəyyən çıxıqlamçıqalar yana bilər. Amma suala yenə baxaq. Video uzanır getdikcə maalesef. Nəyə bilərəm? Amma bunu yekunlaşdırmadan keçə bilmərəm. Müəyyən inteqralı adı yazmayacağım. Normal inteqralı qiymətlərini yerinə qoyursunuz. Orada uzun bir şey yoxdur. Yenə yazıram. Başqa birini yazıram. Deməli, düsturuma əsasən. Birinci düsturumu yazacağım ki, gözümün qabağında olsun. Deməli, inteqral U, D, V bərabərdir. Yəni, birini U-dan, birini D, V-nə əvəz eləməliyəm. Sonra oradan V-ni tapıb U, V yazmalıyam. Çıxılsın, inteqral. Həmin V-ni yazıb, bir dəfə də D-U-nu tapmalıyam. Elə bil ki, U, D, V əvəz eləyəndən sonra, burada U-nu əvəz eləyəndən sonra D-U-nu tapmalsan, burada D, V-ni əvəz eləyəndən sonra V-ni tapmalsan da. Yəni, diferensiyalanmış funksiyanın ibtidaisini tapmalsan, funksiyanın diferensiyalanmalısın. Həm onu tapmalsan, həm bunu tapmalsan. Hər ikisində həm diferensiyalı, həm funksiyanın özü olmalıdır. Hansında funksiyanın özü varsa, bunun diferensiyalını tapırsan, hansında diferensiyalı varsa, bunun funksiyasını tapırsan. Proses belə gedir. İndi yazacağım mən də həmin misalını əvəz edib işləyəcəyim. Funksiyanı belə verib. İnteqral x, kosinus 2x dx bərabərdir. Bərabərdir, yazıram. U-nan olanları mavi ilə yazacağım. U, U, D, U. V-nan olanları da qırmızı ilə. D, V, V. Rəng nəyə dəyişmədi? V-nan olanları da qırmızı ilə yazacağım. D, V, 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 V. Baxıram, birinci U-nan əvəz edirəm. U-nu əvəz edirəm X-nə. Onu əvəz edirəm x-nə. Sonra bunu diferensiyalayıram. Yazıram du bərabərdir. X-in diferensiyalı 1-dir. Eləcə qalır burada dx. Sonra keçirəm dv ilə əvəz eləməyə. Burada kosinus 2x-i əvəz edirəm dv ilə. Yazıram dv bərabərdir. Kosinus 2x dx. Əvəz elədim. İndi bunun ibtidai funksiyasını, yəni böyük nə yazım? V-sini tapıram. Kosinus 2x nəyin törəməsidir bunun? Sinus 2x bölünsün 2-nin törəməsidir. İfsiyo, başlayıram yerində qoymağa. Qaydaya əsasən, bərabərdir. İnteqral. Birinci, ondan V-ni yazmalıyam, inteqralsız. Ondan V-ni. U haradadır? Buradadır x. Və U buradadır x.
Deməli, U bərabərdir X yazıram yerinə. Sonra V-nin də yerini yazıram tapdığımı bunu. Sinus 2X bölünsün 2. Çıxılsın. İnteqral. Burada buna baxıram. V-nin yerinə yazıram bunu. Sinus 2X bölünsün 2. D, onun da yerinə yazıram. Eləcə dx bərabərdir. Uşa inteqralım asanlaşdı. Bərabərdir. Yenə x vurulsun. Sinus 2x bölünsün. 2 qalır öz yerində. Çıxılsın. Çıxılsın. Burada da 2 də 1 durur öz yerində. Sinus nəyin inteqralıdır? Mənfi kosinus 2x bölünsün 2-nin. Düzdür. Bərabərdir. Uzundur mu? Uzundur. Bərabərdir. Olacaq yenə x. Sinus 2x bölünsün 2. Burada 2 dənə mənfi var. Olur. Üstə gələk. Üstə gələk. Kosinus 2x bölünsün 4. Tardım. Baxıram başqa bir nümunəyə. Belə bir sualım var. İnteqral arc kosinus x dx. Bir dəfə düstur yazmadan yazıram. Deməli, arc kosinus x-i əvəz edirəm onla. Birinci onla əvəz etməyə baxıram. Onla əvəz edirəm. Olur arc kosinus x. Hər tərəfi diferensiallayıram. Onda diferensiallama törəmə deməkdir. Onda du bərabər olur. Onda du bərabər olur. Mənfi 1 bölək kök altında 1 çıxaq x-in kvadratı. Təbii ki, yanında dx ilə. Sonra buradakı dx-i də əvəz edirəm dv ilə. Yazıram dv bərabərdir dx. Onda v də bərabər olur x-a. Yəni bunun böyük versiyası. Başlayıram yerinə qoymağa. Başlayıram yerinə qoymağa. Bərabərdir. Buradan bərabərdir. Birinci nə yazırdıq? Həm onu, həm V-ni. Burada U bərabər idi. Arc kosinus X. V bərabər idi X. Vurulsun X, çıxılsın. Mən daha sadə indi düsturun yazıram. Onda daha yaxşı başlayacağız. İnteqral X. Bu dəfə də yazırdı. VDU yazdırdı da burada da. VX-a bərabərdir X. DU da bərabərdir buna. DU da bərabərdir buna. Vurulsun. 1 bölünsün. Mənfi kök altında 1 çıxaq. Dedik. Mənfi 1 çıxaq x-in kvadratı. Burada da dx. Bərabər olur bu da. Bərabər olur bu da. Yenə x, arc kosinus x, üstə gəlinsin, burada alınır inteqral, x bu mənfi keçə, burada müsbət olur, x bölünsün, 1 çıxılsın, x-ın kvadratı kök altında dx. Bunu bundan əvvəlki əvəz etməklə inteqrallamaq lazımdır, amma təzdən burada yazıb başınızı qarışdırmıram. Bunu özünüz taparsınız ya da saxlayarsınız. Yəni, məsələ bunun əvəz edilib tapılmasındadır. Ya da siz prosesi belə öyrənə bilərsiniz. Bir dənə olsun, U funksiyanın özüdür, DU diferensialıdır. V funksiyanın özüdür, DV diferensialıdır. Düzdə bunu bilirik. İnteqral U, DV-də də həmin şeydir. U, DV. U, DV-də də həmin şeydir. Sən bir şeyi onunla, bir şeyi DV-nə əvəz eləməlisən. Burada, əgər onunla əvəz edirsənsə, onun özünü yazırsan, burada DV diferensialının ibtidai funksiyasını yazırsan, çıxılsın inteqral. Burada DV-nin İbtidai funksiyasını V tapışına V-ni yazırsan, onu da diferensiallayıb burada yazırsan. Yaxşı. Görün, başqa bir nümunə varsa yazıram. Yoxdursa, sizə iyi dövüşmələr. Başqa bir nümunə yoxdur buna aid. Misalların hamısına dənə-dənə baxın. Çalışın, cəhd edin. Nələrisi əvəz edin, bu formada yazın. Videoya bir neçə dəfə baxa bilərsiniz. Ya da bir dəfə baxıb yazıb, sonra suallara baxa bilərsiniz. Bir dəqiqə, əgər başqa bir nümunə yazırsa, varsa gözlüyün bir dəqiqə tapılmaz. Səsini bağlayın bir dəqiqə.
Burada da iki tane nümunə var, onu da yazım. Deməli, baxırıq inteqral, bilmirəm yazmışam yoxsa yox, x sinus x dx-i tapmağa bərabərdir. Mən u-nu əvəz edirəm x-nan. Onda du nəyə bərabər olacaq? Dx-a. Sonra bu yerdə qalan şeyi də əvəz edirəm dv-ni. dv-ni əvəz edirəm sinus x dx-dan. dv-nin varsa deməli mən v-yə də lazımdır da mənə düzdür. U v iki dənə funksiya var. Bunun həm özü ibtidai funksiyası u-su, həm diferensialı. V-nin də həm diferensialını əvəz edirsiniz. Bir dəfə də ibtidai funksiyasını tapırsınız. Sinus x nəyin törəməsidir? Mənfi kosinus x-ın. Yazıram mənfi kosinus x. İfsu başlayıram burada yazmağa. Bərabərdir. Bərabərdir. Birinci yazmalıyam U-nan V-ni. U bərabərdir X. V bərabərdir mənfi kosinus X. Kosinus X. Sonra ayrıca yazmalıyam. Üstə gəlinsin. İnteqral. İçəridə də yazmalıyam VDU. V mənfi kosinus X-dir. Bu arada üzr istəyirəm. Burada çıxma yazmalıydım. Şərtdə də, düsturda da çıxmadı. Bu da kosinusun çıxmasıdır. Mənfi kosinus x və yazmalıyam du. Du da elə du-dur da. Eləcə yazıram dx. Du-nun yerinə də yazıram dx. Və du olmalıydı. Burada da dx. Bərabərdir. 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 Olacaq bura mənfi x kosinus x. Burada da həm çıxma, həm mənfisi olacaq üstə gələk. Kosinus x-in inteqralı nəyə bərabərdir? Sinus x. Qurtardım. Yenə baxıram bura. Baxıram bu suala. Deməli, inteqral arktangens x dx bərabərdir. Arktangens x-i əvəz eləyəcəm u ilə. Deməli, yazıram u bərabərdir arktangens x. Təbii ki, bu u-dursa, mən bunun diferensialını da tapmalıyam. Du-u da tapmalıyam. Arktangensin diferensialı olacaq dx bölünsün 1 plus x kvadratı. Yəni, arktangens 1 bölə 1 plus x kvadratı. Dx-i də yazıram da bəri başdan yanında. İstəyirsiniz, belə yazım. Arktangensin diferensialı nəyə bərabərdir? 1 bölə. Burada da dx olmalıdır. Sonra dv-ni də əvəz edirəm dx-dan. Heç nə kənarda qalmır. Bunu da əvəz edirəm, bunu da əvəz edirəm. Onda v bərabər olur eləcəksa. İfsu başlayıram yerinə qoymağa. Bərabərdir. Birinci var idi uv, yəni arktangens x-dan x-in hasili olacaq x arktangens x. Üstə gəlinsin, yox, çıxılsın, çıxılsın. İkincidə də var idi inteqral vdu idi də, içəridə də düzdür. Yəni, içəridə də vdu idi. V olacaq x, du da olacaq 1 plus x kvadratı dx. Bunu da əvəz etməni eləməlisiniz. Bu şeydir. Hissəsi inteqrallamadır. Bundan qabaqcanda əvəz etməni eləməlisiniz. Yəni, bu inteqralı əvəz etməninin ehtiyac yoxdur da ora getmirəm. Ona aid çox nümunə yazmışam. O asandır buna baxanda nisbətən. Sonra tapıram bunun. Yazıram inteqral x kvadratı ln x dx. İndi başlayalım əvəz etməyə. Ln x əvəz edirəm u-nan. U bərabərdir ln x. Bunun du-sunu da tapmalıyam. Du bərabərdir 1 bölə x dx. Sonra digərini əvəz eləyəcəm dv ilə. Heç nə kənarda qalmamaq şərtinə. Ln əvəz elədim, nə qalıb kənarda? Deməli, dv. Du-um var da düzdür. Dv bərabərdir. Qalır burada da x kvadratı dx. Mən bunun inteqralını tapmış oluram. Onda v bərabər olur. X kubu bölünsün 3. İfsu yerində qoyuram. Bərabərdir. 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 Olur. Ondan v-nin hasili. Yəni x kubu bölünsün 3 ln x. Çıxılsın. Çıxılsın. İnteqral. Bu dəfə də vdu. Yəni x kubu bölünsün 3.
D o nəyə bərabər oldu? 1 bölünsün x dx. Burada ixtisar gedir, olur d kvadratı. Nə isə qısacası qalır, bərabərdir. X kubu bölünsün 3, ln x öz yerində çıxılsın. Burada da 3 də 1, burada qalmış da x kvadrat. X kvadratın integralı nəyə bərabərdir? X kubu bölünsün 3, bu deyilir 9. Ümumi proses olur belə. Bir də başqa bir integral var, görüm. Yox, ona ehtiyac yoxdur, bəsdir də. Bu qədər. Yenə hasil varsa siz onu cəm şəklində yazırsınız və s. və s. Bugünlük bu qədər. Sağ olun. Sualların hamısına diqqətdən baxın. Hamısını diqqətdən işləyin. Bəli, nəsə sualınız olarsa da WhatsApp-dan yazarsınız.